Ben növbət dəfə eyni zamanda Cənab Prezident Ermənistana bir daha çox ciddi xəbərdarlıqlar etdi. Biz istəyirik ki, müharibə nəticəsində yaradılmış reallıqlar hamı tərəfindən qəbul edilsin. Əgər Ermənistan təxribatları davam edərsə, Ermənistan da bu reallığı qəbul etməlidir. Müharibədən cəmi bir il yarım keçibdir. O müharibəni unutmasınlar. Nə onlar, nə də ki sonraki nəsillər. Növbət dəfə Prezident İlham Əliyev Kəlbəcər və Laçın rayonlarına səfər etdi. Eləcə də Göygöl rayonunda oldu və burada görülən işlərlə tanış oldu. Bir sıra yeni obyektlərin açılışını etdi. Eləcə də bir sıra obyektlərin təməlini qoydu. Bu səfər 26 iyun Azərbaycan Silahlı Qüvvələri gününə təsadüf edirdi. Həmin gündə səfərin edilməsi, Cənab Prezidentin bizim əskər və zabitlərimizlə bir yerdə olması dövlətin əskərlərimizə, zabitlərimizə göstərdiyi diqqət və qayğının təzahürüdür. Yəni, bu gündə, həmin anda Prezident bizim hərbçilərimizlə bir yerdə onların gününü qeyd etdi və burada ən önəmli məsələlərdən biri həm də hərbi sahədə görülən işlərdir. Kəlbəcərdə komanda birliyinin açılışında bilavasitə Cənab Prezident iştirak etdi və burada çox mühüm çağırışlarla çıxış etdi və burada Azərbaycanın qələbəsində gənclərimizin milli vətənpərvəri ruhunda tərbiyəsinin oynadığı roldan bəhs etdi. Eləcə də Azərbaycanda ordu quruculuğu ilə bağlı görülən işləri xüsusi vurğuladı. Digər bir mühüm məqam isə Azərbaycan ordusunun davamlı olaraq yeni silahlarla təchiz olunması, təminatının gücləndirilməsidir. Qısa müddətdə Azərbaycan Kəlbəcərdə belə bir komanda birliyini yaradıb, burada peşəkar hərbçilər toplaşıb və ən müasir silah və texnikalarla oradakı ordu birliklərimiz təmin olunubdur. Eyni zamanda Cənab Prezident bir sıra digər vacib məqam və məsələlərə də toxundu. Onlar da Azərbaycanda ümumiyyətlə Azərbaycan ordusunun gücləndirilməsi, möhkəmlənməsi ilə bağlı görülən işlərdir. Və növbəti dəfə eyni zamanda Cənab Prezident Ermənistana bir daha çox ciddi xəbərdarlıqlar etdi və bildirdi ki, Ermənistan baş verənlərdən nəticə çıxartmalıdır. Əgər Ermənistan təxribatları davam edərsə, Azərbaycan bunun qarşısını çox qəti şəkildə verəcək və Ermənistan növbəti dəfə ciddi itkilərlə üzləşəcək. Və Ermənistandakı revanşistlər də bu məsələdən ciddi nəticə çıxartmalıdırlar. Bütün prosesin təhlili isə onu göstərir ki, Azərbaycanda bu gündə vətən müharibəsində qələbədən bir ildən biraz artıq keçən müddətdə ordu quruculuğuna xüsusi önəm verilir. Azərbaycan ordusu daha da gücləndirilir. Onun daha da güclü olması üçün davamlı olaraq dövlət tərəfindən müxtəlif addımlar atılır və layihələr həyata keçirilir.